Fransa'nın Arte telekanalında təqdim olunan reportajda ötən əsrin 90-cı illərində Ermənistanla Azərbaycan arasındakı birinci müharibə nəticəsində məcburi köçkün düşmüş azərbaycanlılardan 30 il ərzində onlara verilən böyük qayıdış vədindən danışılır. 44 günlük müharibədən sonra işğaldan azad olunan ərazilərə qayıdan ailələrin hələlik az olduğu bildirilib. C'est une vitrine de ce que pourrait être la vie dans le Karabakh. Reportajda o da qeyd olunub ki, iki ölkə arasında sülh müqaviləsi hələ ki imzalanmayıb və bununla bağlı danışıqlar 2023-cü ilin əvvəlindən dalana dirənib. Qarabağa qayıdış vaxtıdır adlı süjetdə Azərbaycanın Qarabağın firavan gələcəyini qurmaq niyyətində olmasından və bu məqsədlə azad olunan ərazilərdə yeni infrastrukturun qurulmasından danışılır. Fransa jurnalistlər Azərbaycanın mədəniyyət mərkəzi Şuşada aparılan quruculuq işlərini xüsusi vurğulayıblar. Rauf Məmmədov, ATV Xəbər.